Aha. Nihat, Müəllim. bir də deyək. Birinci turşunun adı nə idi Nihat? Birinci turşusunun HCOH, formiat turşusu ya da qarışqa turşusu ya da metan. Metan. Aha. Bunları bir dənə metan, etan olaraq oxu bu turşuları. Metan, etan, ondan sonra Propan. propandı, butandı, pentandı, heksandı, heptandı. O birisilər indi E, uzundur, heksadekan falan. Onlar qalsın. hə, Əsas bu 6 dənədir. İndi bunları bu qarışqa, bu sirkədir. Elə deyilmi? Bir də var idi. sirkədir, afettat da deyilir. Ya da Aha. etan Üçüncünün turşusudur. adı nə idi? Müəllim, propandı ya da ona uyğun Propion. propion Aha. turşusu da deyilirdi. Aha. Sonra bu Borisi də butan yağ yağ turşusu. Aha, bu Bir dəqiqə, o valerian valerian. turşusu, bir də pentan. Aha. Borisi heksan kapron turşusu ya da keçi şeydir. Bu da aha, enant turşusu elə. Heptan enan turşusudur. Aha. Digərlər palmitin idi, margarin idi, Palmitindir, siyah. margarindi, bir də severim. Aha. İndi sən bilirsən niyə qarışdırırsan Nihat? Çünki sən bilmirsən ki, bu öyrəndiyin hamısı indiyənə qədər danışmışıq. Ha, hətta testlər də işlədin. Necə 150 dənə test işlədin. Ha. Orada olanların hamısı doymuşlar. Sən sadəcə mövzunun adına fikir verməmisən. Bizim mövzumuz bilsən nə idi keçən dəfə? Doymuş, Nihat, doymuş. Hələ biz doymamışıq, heç biriniz bilmirsiniz də. Yəni hələ keçməmişik, bugünkü mövzumuz doymamışlar. Doymuş, Nihat, bir əsaslı, mövzunun adı belə idi. Doymuş bir əsaslı karbon turşuları. Bəs Nihat, səncə niyə bir əsaslı deyirdik biz onlara? Müəllim, Bilirsən? Aha. Niyə doymuşu bildin hardan çıxdı? Çünki bunların formulu necə idi Nihat? Uzun formulu. CN HCN plus 1 COH. Aysel, CN HCN plus 1 COH. Burada alkanın radikalıdır da bu. Alkan CN HCN plus 2 değildi mi alkanlar? Birini qoparmışam, radikal oldu. Alkanın radikalı olduğuna görə bunlar doymuşlar idi. Və sənin burada bayaqdan sadaladıqların var ha. Neçə dənədir bu? 6, 7, 8, 9 dənə turşu sadalamısan sən mənə. Bunların hamısı doymuşdur və bir əsaslıdır. Bir əsaslı olmaq səbəbi də bilirsən nədir? COH-ın bir dənə olmağıdır. Hamısında COH-dan bir dənə görsən, COH-dan 2 dənə götürməmişik axı. Amma bugünkü mövzumuzda məsələn COH-ın 2 dənə olan versiyasını öyrənəcəksən. Artıq ona deyəcək ki, məsələn 2 əsaslı, aydındırmı? Və yaxud da bugünkü mövzumuzda doymamışlardan öyrənəcəksən. Nihat, doymamış. Digər uşaqlar da diqqətən qulaq asın. Doymamışlarda artıq nə baş verəcək bilirsən? Formul CN HCN plus 1 formasında olmayacaq. Çünki formul radikal, yəni radikalın içərisində 2 qat rabitə görəcəksən sən. Bax, belə bir turşu görəcəksən məsələn. Belə bir turşu görəcəksən, bu gün keçəcək. Deyərsən, ay müəllim, burada radikalda 2 qat rabitə var deyə bu doymamış sayılır və düsturlar artıq dəyişəcək getdikcə. Deyirəm, sualın mövzuya başlayaq. İndi bütün hər qaydada C ilə H olmalıdır ki. Bax, onun sinif materialında hamısı C-dən və H-dan ibarət idi. C və H. Çünki karbohidrogenlər idi. Amma 11-ci sinifdə funksional qrup saxlayanları öyrənsən. Funksional qrup da nədir? Məsələn, spirtlərdəki funksional qrup OH idi. Yəni radikalın yanında OH. Sonra spirtlərdən sonra biz nəyə keçdik? Sadə efirləri. Sadə efirlərdə funksional qrup bir dənə ortada O idi. Görsən, yəni CH-larda R nədir? R-ın özü C-dır da, karbon hidrogenlərdir. Hə. Yəni sadə efirlərdə bir dənə ortaya oksigen girmişdi. Sonra keçdik aldehidləri. Aldehidlərdə də funksional qrup nə idi? Aldehid qrupbası idi. Bax bu hissə. Bax bu hissə yox. Bu elə aldehidin belə deyək də, aldehid qrupu budur, aydındır. Burada bir radikal olurdu. Radikal C-lar olurdu da yenə. Bu aldehidlər. Ketonlarda nə idi? Ketonlarda karbonil qrupu. Yəni belə bir oksigen aşağıdaydı. Sağından sonra radikal, yəni C-lar yazıla bilərdi. Bu ketonlardaydı. Ketonlardan sonra nəyə keçdik? Karbon turşuları. Karbon turşularda dedik ki, funksional qrup çox idi. Bax bu hissə idi. Qabaqda radikal. Sən də mənə deyirsən, müəllim, yəni buradan nə dedin sən? Karbonlar, hidrogenlər olmalıdır. Yəni mən hər qaydada C ilə H olmalıdır. Bəli, niyə? Çünki sənin öyrəndiyin 10-11, kimyanın ən çətin hissəsi olan 10-11 üzvi kimyadır. Üzvi, hansı ki, çox uşaqlığından qorxur, üzvi kimya fobiyası var. Çünki nəyə görə? Bir-birinə çox oxşayır maddələr. Məsələn, aşağıda maddələr belə olmayacaq. Tərəsinin bir fərqli xüsusiyyəti, böründə bir element olacaq. Məsələn, deyəcəksən N2O, bir də deyəcəksən SO2. Görsən, ayrı-ayrı. Oxşarlıqları çox yoxdur.
Amma 10-11-də hamısı Ama o cığı, yukarıda cığı, COH'lar yazmışsınız. O nerede? nə cevher? Hə, o bugünkü mövzumuzda olacaq. Nədir? Yoldaşımıza deyirəm ki, bax məsələn, bizim keçən dəfə testini işlədiyimiz bölmə doymuş bir əsaslı idi. Bax, saat alıydı, Nihat bura yazdı. Bax, mənim üçün hamısını dedi, yazdım bura. Bunların hamısı doymuşlar idi. Radikal Tamam. C, HC plus idi və bir əsaslı idi. Çünki çox hissəsində bir dənə idi. Bugün keçəcəyimiz məsələn oksalat turşusunda deyəcək çoxdan 2 dənədir, 2 əsaslıdır. Aydındır? Mənə sayıcılar siz gəlməmişdən qabaq Nihat belə bir sual verdi. Dedi müəllim, mən seçə bilmirəm ki, doymuş turşu nədir, doymuş turşu nədir. Bir də doymamış turşu nədir. Nihat belə bir sual verdi, siz gəlməmişdiniz onda. Dedim ki, Nihat sən doymuşları tanıyırsan, dərsi öyrənmisən, amma adını bu dəfə unutubsan baxmağa. Adı Aynen doymuş bir teste baydı əsaslıydı. demiştiniz. Elə bil Hə, elmirəm doymuş. içməkdə. Doymuş bir Qarışdırdım onu. əsaslı deməli CnH2n plus 1 COOH düsturu olanlara nə bir də deyirəm. Bu hissəyə görə doymuş deyəcək, bu hissəyə görə bir əsaslı deyəcək. Aydındır? Bu gün isə sizinlə bir uşaqlar. Tamam bunu bilirim. Sadece Aha, bunu soruştum canım o bilirdi. nerede? Yəni əsas odu fərqləndirə bilirik. Deməli, bu gün isə yeni mövzumuzda əvvəlcə deməli öyrənəcək sizlə doymuş iki əsaslıları 2 əsaslıları. İndi hələ heç nə yazmayın, keçidən təzə səhifəyə yazaraq doymuş 2 əsaslıları. Bir də doymamış bir əsaslıları öyrənəcəyik. Doymamış bir əsaslı. Ayten buradadırmı? Bəli, buradayım. Aha. Dəftərləriniz, qələmləriniz hazırsa başlayaq uşaqlar. Görək bugün sizinlə nə öyrənəcəyik. Deməli Ayten, doymamış və doymuş turşunu fərqləndirə bildin də, elə deyilmi? Bəli. Doymamış və doymuşu fərqləndirə bildin. İndi yazırsınız. Elmir sən də gəlmisən? Mövzunun adı ne yazayım? Hə, yazıram indi. Sən soruşum ki, görüm gəlibmi hər kəs. Yazırıq uşaqlar əvvəlcə mövzunun adını. Doymamış bir əsaslı, bax, Nihat yavaş-yavaş deyəcəm ki, doğru yaz sözləri. Doymamış bir əsaslı, yəni hələ ki Yazıram öyrəndiyimizdə də əlimdə. çoxdan bir dənə olacaq. Yaxşı, hələ ki yazdırdığımız sizdə çoxdan bir dənə olacaq. Lap axırda az da hissəni, çoxun 2 dənə, 3 dənə olan versiyalarına baxacaq. Hələlik nəyi öyrənəcək? Doymamış. Bundan qabaq öyrəndiyimiz doymuş bir əsaslı. Bu isə doymamış bir əsaslı. Yaxşı, doymamış bir əsaslı karbon turşuları. Uşaqlar, mövzu budur. İndi keçəcəyimiz mövzu budur. Süleyman, buradasan sən? Süleyman. Bəli. Aha. Kameranı açdı. Hə. Bir dənə Süleymana da bir söz deyim, başlayırıq. Süleyman, bax sənin kitabın var da, neydi o müəllimin adı? Fərid müəllim idi, nə idi? Sonra Gülayın kitabı var, vəsaiti var. Orada materiala baxsaz, yəni materialda indi deyəcəyim bəzi məqamlar var ki, kitabınızda olmayacaq. Nəyə görə? Yəni bu mövzunu o qədər sadələşdirib yazıblar ki, nəzəriyyələrə, uşağa tam çatmır mövzu. Hətta indi mən sizə bəzi qaydaları yazdıracağam. Deyəcəm 11-in dərsliyində var, dərs vəsaitlərindən yığışdırıblar. Ona görə diqqətlə qulaq asın. Siz 11-ci sinif məktəbdə keçəndə belə bəlkə də görməyirsiniz. Yəni kitablardan yığışdırırlar artıq bu xırdalıqları. Bilmirəm niyə eləyiblər, amma testlərdə də düşür deyən diqqətlə yazın. Yaxşı səhvə yol verməyin. Deməli əvvəl nədən başlayacaq uşaqlar? Doymamış turşulardan növləri, çeşidləri çoxdur, Süleyman. Məsələn, Nihat sadaladığı neçə dənədir? 17-yə qədər sadalamışdı. Onlar doymuşlar idi. Demişdim ki, hamısını əzbərləyirsiniz. Doymamışlar da çoxdur. Amma doymamışların hamısı bizə lazım deyil. Hansıları lazımdır? Sadəcə onları öyrənirik. Bunlardan biri keçən dəfə testdə var idi demişdik, akril turşusudur. Akril turşusu. Başlayın yazmağa, akril turşusu. Akril turşusunun formulunu mənə desin Elmir. Elmir testdə demişdim, bəlkə yadında qalmış olar. Akril turşusu. Digər adı nə idi? Propen. Elə deyil mi? Propen turşusu. Səsim qırılanda deyin, yaxşı. Necə çəkərəm, Nihat səncə? Propen. Bax, propan demirəm, ha. Propen turşusu deyirəm. Nihat. Propen turşusunu necə çəkərəm? 3 dənə karbon 3 dənə çəkərəm. karbon. Aha. Turşu dediyinə görə axırı mütləq çox olacaq. Niyə çox olur? Çünki bir əsaslıdır da. Hələ ki biz bir əsaslı öyrənirik. Və N şəkilsi görsən propen. Deməli burada 2 qat rabitə olacaq. Yaxşımı? Alkenlərin törəməsidir də.
Nə? Üç. Yəni deyirəm, ikincidən də ola bilməz. İkincidən yox, olmur. Bunun da səbəbi karbonun quruluşu ilə bağlı. Burada iki dənə xətt ora getdi, biri bura gəldi. Aydın, bax, belə hal mümkün ola bilməz də, ona görə. Yenə deyirəm, mövzu dərin mövzudur. Xırdalıqları çoxdur, amma bizə səthi məlumat veriblər. Bayaq, bilmirəm, eşitdiniz yoxsa yox. Dedim, yəni, uşaqların da kitab nəzəriyyələrinə baxsalar, hətta mənim deyəcəyimdən də az məlumat var kitablarında. Ona görə ola bilər sizdə əlavə suallar yarana bilər, Elmir. Amma dediyim kimi, bizə verilən bilgi səviyyəsində öyrədəcəm sizə, biraz da hələ artığını ki, testdə tətbiq edə bilək. Bu oldu propen turşusu. Əsas adı testlərdə nə formada görəcəksən Aytən? Akril turşusu olaraq, yaxşı? Bir də var, yəni doymamış turşulardan bir bunu bilməlisiniz. Sonra gəlirik, yazdınız bunu uşaqlar. Aytən çəkdin akril turşusu. Sonra yazırsınız meta akril turşusu, meta akril turşusu. İndi də bunun formulunu yazacağım. Sonra mən Elmirdən yenə kömək istəyəcəm ki, Elmir bunu necə oxuya bilərik başqa cür. Formulu eynən akril kimi çəkirəm. Eynən akril kimi çəkirəm uşaqlar. Sadəcə burasına bir dənə əlavə C qoyuram. Eynən akril kimi çəkdim, nəbi? Bir dənə aşağısına C qoydum. Yəni, əslinə qalsa hidrogenləri düzməmiz lazımdır. Mən düzmürəm ki, yorucu görünməsin. Burada 3 hidrogen və salam. Digərində necə idi, nəbi? Yuxarıdakına kömək eləyərsən hidrogenlərini düzməyimə. Mən birində 2 dənə CH2, aha, burada. Bir dənə elə. COH-a dəymir. Çünki karbon burada tamdır da, yəni hidrogenə ehtiyac yoxdur. Axı 2 qat radikal oksigen var orada. Bir də bunu da qeyd edeyim üstünə ki, uşaqlar. Baxın, bu sp2 haldadır Gülay. Çünki 2 qat radikalın yanında olanlar sp2 olurdu. Turşulardakı o cox hissəsi var deyil, bəlkə yadında qalar. Həmin o cox olan da sp2 götürür. Yadındadır? Bu da olacaq sp2. Metakrilə baxaq. Bu sp2, bu da sp2, çünki 2 qata bitişiklərdir də. Bunun özü də sp2-dir, coxda olan. Aşağıdakı isə Elmir nə olacaq? sp3. Aşağıdakı isə sp3. Metakril turşusunun digər adını mənə Elmir deyəcək ki, ya da hamınız yazın və fikir olsun, bir yerə təyin edək digər adını. Butin turşusu bilər və yaxud da 2 metil akril. Dəyərliyindir. Gülay, qayd edirsən? Baxın uşaqlar, 1 nömrələyirəm, 2, 3. Axı, çox hissəsinə nömrələmə aparıq. Deyə bilərsən ki, Elmir, 2-də metil var da. 2 metil, uzun xəttimizdə neçə dənə karbon var? 3 dənə, elə deyilmi? Uzun xətt çəkirsən. 2 metil propen. Axırı N. Niyə N? Çünki 2 xətti var. 2 metil propen. 2 metil, amma opşu deyə bilərdin bu tendə. Deməli, 2 metil propen. Burada 2 qat radikal neçənci karbondan çıxır? Səncə, Elmir? 2 qat radikaya bax, neçənci karbon? İkincidən sonra çıxdı. Bir dənə Nihat, Nəbi, siz də baxın. Sualınız varsa deyin. Bax, Nəbi görsən, COH birinci karbonu, bu ikinci karbonu, bu üçüncü karbonu. Bu radikal deyən, deyirəm 2 metil. Pi var deyən propenin ikincidən çıxdığım 2 yazdım. Yəni metakrilin digər adıdır. Bunun normalda testlərdə metakril olaraq görəcəksiniz. Amma bu halında bilin. Yəni ola bilər güvəndə, nə bilim, sınaqlarda qabağınıza çıxar. Aytən qeydiyyatını apardın. Hələ ki, nəyi öyrəndik Aytən biz? Doymamış bir əsaslı. Niyə bir əsaslı dedik? Coxdan bir dənə deyəm. Bir əsaslı dedik. Doymamış olma səbəbi orada alkenin olmağıdır, yaxşı? Akril və metakril ən məşhurlardır. İndi keçirik davamına. Qeydlərinizi apardınız. Davam edə bilərəm uşaqlar? Bəli, mənim. Akril və metakrildən sonra siz görəcəksiniz 3 dənə də əlavə turşu. Amma bunun adını hələ yazmırsınız. Ətraflı yazdıracam deyə. Olein görəcəksiniz uşaqlar. Olein turşusu, linol turşusu. Bir də var linolen turşusu. Deməli, bir də deyirəm, nədir? Akril və meta akrildən
başqa 3 dənə əlavə turşu adını biləcəksiniz ki, hansı ki onlar da biz nə götürəcəyik? Doymamış və bir əsaslı olaraq. Aydındırmı? İndi bunları hələ adını qeyd eləməyim, çünki ətraflı yazdıracağam, yəni məlumatınız olsun deyə dedim. Mənə bir dənə desin Gülay. Gülay, bayaq Nihat burada turşuların adını belə qəşəng yazdı, səliqəli. Orada axırıncı turşunun adı nə idi doymuşlarda? Axırıncı turşunun adı nə idi? Nihat düz deyir yoldaşım. Bəli, stearin turşusu Gülay. İndi mən onu yazıram, çünki olein, linol və linolin ondan ona bənzər turşulardır. Bir dənə mən bura stearin yazıram, amma stearin bilirsiniz ki, qabağına mövzuda yazdım ki, doymuş idi. Doymuş. Bir əsaslı. Formulda nə idi Nihat? C17, H35, COH. Mənə razısınız da. Bunu köhnə dərsimizdə Aytən öyrənmişdik. Stearin turşusu, C17, H35, COH. Bunu yazmaqda səbəbini bilirsiniz nə Aytən? Olein, linol və linolini fərqləndirəsiniz deyə. Biz doymuşların formulunu demişdik ki, CN, H, 2N plus 1, COH idi. Həqiqətən də gəlin yerinə bir qoyaq. 17-ni qoysam 17 dəfə 2 neçə eləyir? 34. Üstə gəl bir neçə eləyir? 35. Həqiqətən də formuluna uyğun idi. İndi isə biz nəyi öyrənəcəyik uşaqlar? 3 dənə formulu öyrənəcəyik. Biri CN, H, 2N çıxılsın 1, COH düsturudur. Bax, biri bu formuldur. Yox, deyəcəm niyə? Bax, məsələn, oleini keçəndə deyəcək ki, oleində nədir? C17H, gəl 17-nin 2-yə vur neçə eləyir? 34, çıx bir neçə eləyir? 33. 33, H33 COH düsturuna uyğun gələcək. Sonra bax, oleini yazdım, linola keçirəm. Linolda isə hər dəfə elə bil ki, 2-2 hidrogen azalacaq da. Biraz bu hissələri çətin gələ bilər, amma dərsin içində keyfə qalacaq. Deyəcəm, hələ ki bir qulaq as. Deyəcəm nələri yaz. CN H2 hidrogeni 2-2 azaldıram. COH. Onda nə ötər olacaq? C17 H31 COH. Bax, birinci bu yazdığın oldu olein, olein. Yaxşı. İkinci yazdığımız olacaq linol, linol. Bir də o biri formul. Yenə ikisinin çıxanı necə qalacaq? CN, H2N çıx. 3-dən də 2 çıxanı necə edir? 5 elə. CN, H2N çıx 5, COH. İndi gəl yerinə qoyaq. C17, H29, COH. Bunun da adı olacaq linolin. İndi dediyim yerləri göstərəcəksiniz. Bax, qırmızı xətlə baxaq. Yazırsınız akril və metakrildən başqa. Cümləni deyim, yazın. Qarışıq olmasın deyə. Akril və metaakrildən başqa. Gülan yazırsan? Akril və metakrildən başqa. Olein, linol və linolində olein, linol və linolində doymamış nə yazaq Nihat? Bir əsaslı Karbon. Bəli, karbon turşusu. Doymamış bir əsaslı karbon turşusudur. Yazdınız cümləni. Hər üçündə də uşaqlar, karbon sayı nə qədərdir? Həm olein, həm linol, həm də linolində. Hər üçündə də Elmir karbon sayı nə qədərdir? 17 nədir? Hər üçündə də. Səsim qırılır. Yaxşı, yavaş-yavaş dəyişirəm. 20. Deməli, hər üçündə də karbon sayı nə qədərdir? 17 nədir? Oleində formullarını yazın uşaqlar. Oleində C17, H33, COH. Oleində C17, H33, COH. Sonra linolda
C17H31 COH. Linolenda da necədir uşaqlar? C17H29 COH formasındadır. Bunun indi səbəblərini sizə yazdıracağım. Bir qeydlərinizi aparın. Nədir? Nihat yaza bildin? Linolelden yap. Hə, linolenda sən yaz. Baxın, indi bunların quruluşları kitablarda yoxdur. Mən sizə yazdıracağım əlavə məlumat olaraq. Çünki köhnə vəsaitlərdə düşür. Qeyd, hamı yazdı. Ayten yazmışsan buraları, formulları falan. Bəli, yazmışam mən. Aha, sən də yazıbsa. Deməli, indi qeyd edirsiniz ki, uşaqlar, istiarın turşusunda pi rabitə var idi heç. İstiarın amma doymuş halı idi da, bilirsiniz. Doymuş idi o. İstiarını əvvəlkidə öyrənmişik. Sizcə pi rabitə var idi istiarın turşusunda? Elmir, sən bilirsən harada var idi? Bəli, Oksigenlə karbon. Aha. C17H35-i mən Gülay C16H neçə yazaram? Daha doğrusu üzrlü sayı bir dənə qoy düzəldim. Radikalını saxlayım. Bax, bura C yazaram, bura O yazaram, bura OH yazaram. Hə, Gülay? Bu hissədə axı var idi, bax, bir dənə pi. Görsən, burada bir dənə pi rabitə var. Radikalımızda yox idi deyən, buna doymuş deyirdi. Amma bir dənə pisi var idi. Aydındır? İndi keçək nədir? C-nin H2-1 COH üstürünə malik olanlarda neçə dənə pi rabitə olar səncə? Niyə 1 çıxmışı? Bu hansı, belə deyək də, hansı formula uyğun gəlir? Alkinlərin formuluna oxşuyur. Alkinlərin, elə? Yəni, burada uşaqlar 2 dənə pi rabitəsi olacaq. Biri, belə deyək, radikalda olacaq. Biri isə, yəni radikalın elə bu radikala aid olan hissədir. Biri isə zoh olan hissədə olacaq. Yaxşı, pi rabitəmizin. Amma linol olanda, yəni 3 çıxma olanda neçə dənə pi rabitəmiz olacaq? 3 dənə. Bax, bunda 2 dənə pi oldu. Opşu. Bunda 3 dənə pi olur. Niyə? İkisi radikalda olacaq, biri də zoh olan hissədə olacaq, Gülay. Aydındır? Amma linolin olan, yəni C-nin H2-5 olanda, Süleyman, deməli neçə dənə pi rabitə olacaq? Radikalında 3 dənə pi rabitə olacaq. Əlavə olaraq zoh hissəsində də bir dənə pi rabitə olacaq. Aydındır? Yəni burada da 4 dənə pi rabitə. Buyur. O yerində yəqin ki, o kişi qat rabitə COH-a birləşməz də. İndi yox. Bilirsən necə olacaq oleyində? Bunu sadəcə nümunə olaraq göstərmişəm ki, 5 dənə var da. mən indi oleynin, linolenin uzun formulları var. Sizə yazdıracağım, məcbur onları yadınızda saxlayasınız. Göstərəcəm harada olacaq. 9-cu karbondan sonra başlayır. Sadəcə olaraq nümunə olaraq yazıram ki, fikrinizdə qalsın ki, bax, bunda radikalına 1 dənə olacaq, bunda 2 dənə olacaq, bunda 3 dənə olacaq. Yaxşı, Elmir? Bunu hələlik belə yadda saxlayın. İndi yazdıracağım oleynin quruluşunu. Mən istəyirəm kimi Süleymanı yoxlayım. Süleyman, istiarin doymuş idi. Doymuşda da dedik ki, radikalında pi rabitə olmur. Bir dənə cohda olur. Elə deyil Süleyman? Bəli. Aha. Ona görə onların formulu C-nin H2+1 ilə götürürdü. Sonra hidrogenlər yavaş-yavaş azalır. Azalma səbəbi pilərin sayının artmağıdır. Burada 1 pi idi, burada 2 dənə pi idi. 2 dənə pi olduğuna görə, yəni hər pi elə bir 2 dənə hidrogeni çıxardır da canından. Olub C-nin H2-1. Aydındır? Bayaq sizə gəl bildik, indi çıx 1 olub. 2 dənə hidrogeni yoxa çıxıb. Burada 2 dənə pinin biri radikalda olacaq, biri coh hissəsində olacaq. Sonra digərində artıq yenə 2 dənə hidrogen yoxa çıxır. Görsən, 33 idi, 31 oldu. Niyə? Çünki burada artıq pinin sayı bir dənə də artır. Yəni, artıq oxşuluqda 3 dənə pi rabitəsi var. Aşağıdakında isə oxşuluqda 4 dənə pi rabitəsi var. Ona görə getdikcə hidrogenləri azaldı da. Aydın oldu mu sənə? İndi uşaqlar, bunların şəkilləri ilə tanış olaq. Görək, olein necə çəkilir, linol necə çəkilir və linolin necə çəkilir. Deməli, yeni vərəq açaq. Sizdə başlayırsınız çəkməyə. Olein şəklini, bax, yazarlar, olein. Oleinin formulunu bir dənə nəbi təzdən desin. C17H neçə oldu nəbi? 17H33. Aysa, H33, COOH. Mən bunun şəklini çəkəndə nəbi? Cəmi 18 dən karbon olasıdır, görürsən? Belə, sən də özün də yaxşı bilirsən ki, bax, çox hissəsini axırdan çəkək, həmişə axırda çəkirik də bu turşulu hissəsini. Və 3 nöqtə qoysunuz, uzun zadı karbonları düzməyək. Bunu birinci karbon yazıram təpəsinə, yaxşı, birinci karbondur.
Bir də 3 nöqtə qoyuram. Bilirsiniz neçənci karbon yazacağam? 9-cu karbonu. Bunun üstə 9-cu karbon qoyuram. Sonra arasına 2 qat rabitə qoyuram. 10-cu karbonu çəkirəm. 10-cu karbon. Siz də mən çəkdiyim formada düzgün çəkin, yaxşı? Sonra yenə gələk 3 nöqtə qoyuram arasına. Ta gəlirəm neçənci karbona? 18-ci karbon. Axı dedim cəmi 18 dənə karbon var. COH-ı da sayılır, cəmi 18 dənə karbon var da. Gələk, mənə başa düşürsən? Deməli, oleyində uşaqlar 2 qat rabitə. Axı bayaq dedik oleyində belə idi vəziyyət. Bir də çox hissəsində var idi da. Elə deyilmi pi rabitə? O pi rabitə soruşsalar ki, hansındadır? Deyirsiniz 9-cu və 10-cu karbon arasında. Məni başa düşdünüz? Deməli, bir də deyirəm, Nihat. Oleyinin cəmi neçə dənə karbonu var? 17-si burada, biri də burada. 17. 18 dənə karbonu var. 17-si burada, biri də burada da, çoxda da var. Aynen ben Bax, vallahi bu ince çok... diyecektim. Yazdırdınız ki her üçünde karbon sayı 17 adettir. Aha. Diyecektim 18 olmalı dedim hiç. Yox, radikalını nəzərdə tuturdum, Nihat. Yəni heç fikir verməmişəm ona. Yəni radikalını nəzərdə tuturdum ki, stiarin də 17-dən başlayır, bunlar da 17-dən başlayır. Amma cəmi düz deyirsən, 18 dənədir, mən onu səhv etdim. Mən radikalı nəzərdə tuturdum ki, hər birində radikal 17-dən başlayır, yaxşı? Daha böyle ona göre 17 dedim. Hə, yox. Hər biri radikalını nəzərdə tutmuşdum. Sayıcılıq mövzu Orada biraz 9'dan qarışıq sonra niye mövzudur. 10 çəkdik? Bax, belə deyim də sənə, nə bil? Əslində burada düzməliyəm. 2-cini, 3-cünü, 4-cünü, 5-cini, 6-cını ta 9-a qədər. 9-dan sonra nə gəlir? 10 gəlir, 11, 12, 13 ta 18-ə qədər. Amma yer az tutsun deyə, yəni yığcam görünsün deyə vəsaitlərdə də, yəni dediyim kimi hər vəsaitə verilmir. Qeyd kimi yazın da bunu. Versələr də bu formada verirlər. Yəni birinci karbon çoxdur, sonra arasını Yəni uzatmağın mən dərdini sən 3 orta nöqtə diyə qoyurlar. 2 qat rabitəyə görə onu yazdım. Buram yox, bunu əzbər yadında saxlamalısan. Bu maddənin quruluşunu axtarıblar cihazlarla. Axtarıblar ki, 2 qat rabitə 9-dan 10-da olur sadəcə. 9-dan 10-un arasında olur. Aydındır? Yəni elə bir 3 nöqtəni soruşsan ki, uzun zad yazmağın yerinə mən nöqtələr qoymuşam. Və siz bilirsiniz ki, artıq bu karbonlar sp2 olacaq. Bir də başdakı sp2 olacaq. Amma ortadakıların hamısı nə olacaq? sp3-lər. Yaxşı, ortadakı, bu qıraqdakının hamısı nə olacaq? sp3-lər olacaq. sp2-lər sadəcə Nihat 2 qat karbona birləşənlər olur, bir də çoxda olan olacaq. Yaxşı? Bu oleyin haqqında məlumat. Qeydinizi aparın. Və dəqiq aparın uşaqlar. Mövzu həqiqətən qəlizdir. Lazım olsa növbəti dəfə üstünə qalacağam. Ona görə maksimum dərəcədə düzgün yazın ki, düzgün qavrayasınız. Yavaş-yavaş desəm anlayın. Oleyin haqqında Gülay mənə təəssüratlarını bölüşdürək. Nə öyrəndik? Dedik formulu nədir oleyinin? Cəmilikdə neçə pi rabitə var? Cəmilikdə 2 pi rabitə var. Biri hardadır? Çoxdadır. Biri də 9-la. Aha. 9-10-cu karbonlar arasındadır. Hər kəs yazdı, yoxsa gözləyim sizi? Bəli, Elmir yazmışsınız. Aha, Elmir yazıb. Süleyman qurtarıbsınız? Bəli. Mən Kim bəs qurtarmışsınız? 9-da 10-dadır. Bəs digərlərinin neçədədir? Deyəcəm, tələsmə deyəcəm. Orada 9-da 10-da olacaq, 12-13-də olacaq. Bir də ən axırıncıda deməli 15-16-da olacaq. Onları yazacaq, hələ tələsmək. Qabağa qaçma, deyəcəm bir. Hələ burada deyiləcək hissələr var oleyinlə bağlı. Nihat, bitirəndən sonra mənə məlumat ver, yaxşı? Bəli. Aha, qurtardın mı? Bəli. Aha. Deməli, mən siz bunu təzədən çəkərsiniz istəsəz. Mən hələlik buraları silirəm ki, bir də təzədən çəkməyim də bunu silim buradan. Peki. Nə deyəcəm uşaqlar sizə? Sis trans izomerliyi var burada. Və Gülay mənə deyəcək ki, müəllim, niyə sis trans izomerliyi var? Məsələn, burada hidrogen 3 sənədir, ortalar CH2-lərdir də hamısı, sağ, sol, CH2. Bura gələndə CH olur Gülay, çünki karbon 4-ə tamamlanmalıdır. Bu da, deməli, 1, 2, bu tərəfində də radikal varsa CH olur da. Məndən razısan?
Bir baxın görək, ortadakı 9-la 10-cu karbon kiminsə sualı var buradan? 9-la 10-cu karbon ətrafında bir dənə hidrogen olur. CH, CH. Çünki iki qat rabitə var da ortasında. Sağında solunda da radikal var. CH, CH. Və mən Elmir deyirəm ki, gör nə deyirəm? Deyirəm ki, oleyində cis trans izomerliyi var. Bunu da uşaqlar, Elmir mənə izah eləyir ki, müəllim, biz alkenlər dərsini keçəndə, Nihat qulaq asırsan? Alkenlər dərsini keçəndə demişdi, iki qat rabitəli karbonların ətrafına baxırıq. Əgər bu karbona, bax görsən bir tərəfdən CH2, burada CH2 gizlənir, CH2 var, yazmamışam burası. Bir tərəfində CH2-si var, bir tərəfində H-ı var. Bu karbona iki müxtəlif hissə birləşir. Eyni, bax digər karbonada bir H var, bir də CH2 var. Bu karbonada iki dənə müxtəlif hissə birləşir. Və birində olan digərində də var da, ən azından biri təkrar olunur. Deməli, burada cis-trans izomerliyi nədir uşaqlar? Var. Cis-trans izomerliyi var. Aydındır mı? Mən başa düşdünüz nə demək istəyirəm? Cis-trans izomerliyi niyə oldu? Çünki iki qat rabitəli karbona uşaqlar ayrı-ayrı hissələr birləşib. Elmir sualın yoxdur ki? Xeyr, müəllim. Bax, bir dənə sarı rəng götürürəm, o yazmaya da bilərsiniz. Bir dənə qaydacam indi bura. Hansı ki, cis-trans izomerliyi olmayacaq orada. Yazıram CHC, iki qat rabitə CH, CH2, uzadıram COH. Burada deyirəm ki, bax, görsünüz yenə, bir əsaslıdır, bu da doymamış. Çünki pir rabitəsi var. Doymamış, bir əsaslı bir turşu yazmışam sizə. Deyirəm, sizcə burada cis-trans izomerliyi varmı, nədir? Deyirsən, müəllim, yoxdur. Deyirəm, niyə yoxdur, nədir? Deyirsən ki, bu karbonlara baxıram. Aysa CH var. Yəni bu karbonlar iki dənə eyni HH birləşib. Burada cis-trans izomerliyi yox idi. Amma oleyində uşaqlar var. Niyə var? Çünki burada bir tərəfdən H birləşib, bir tərəfdən CH2 birləşib, yenə eyni şey. Yəni sağında və solunda yəni ödənilmiş şərtlərimiz var. İki dənə şərtimiz təkrar qaydında yadınıza düşəcək. Burada cis-trans izomerliyi var. Və uşaqlar, yadda bir şey də saxlayın. Bir dənə qeyd edeyim burada cis-trans izomerliyin olduğunu. Cis-trans izomerliyi var. Yazırsınız ki, cis olein maye haldadır. Maye haldadır. Çox qəribə bir anlayışdır. Yəni maraqlı bir maddədir də. Cis forması maye halda olur bunun. Trans forması uşaqlar trans olein isə bərk halda olur. Cis-trans da yadınızdadır yəqin. O perpendikulyar çəkirdik. H-lar əgər bir tərəfə düşürsə, məsələn belə trans olurdu. Yadınıza gəlir Gülay? Eyni tərəfdə olanda cis olurdu. Yəni bu dərinliklər çox tezdə düşmür, amma məlumatınız olsun. Cis forması demək 11-in dərsində var yəni. Cis olein maye halda, trans olein isə bərk haldadır. Aydındır? Belə amma sizdən cis trans falan soruşulmazsa, Elmir, tezdə soruşsalar ki, oleinin aqreqat halı, ümumiyyətlə olein, linol maye halda götürəcəksiniz. Aydındır? Yazın olein, linol və linolen. Yəni siz trans dərinliyi soruşulmasa maye halda şıqqı götürəcəksiniz, maye şıqqını. Aydınmı? Olein, linol və linolen Aytən. Hansı halda Aytən? Mayedir. Bəli, mayedir. Gəl, akrillə metakril haqqında məlumat vermişlər Gülay, ona görə testlərə düşməz. Yəni düşən sadəcə bunlardır. Qeydiyyatınıza apardınız. Amma elə belə özünüz üçün maraqlı gəlsin, yəni ChatGPT-dən soruşarıq. Çünki heç bir dərslikdə falan qabağımızda çıxmayıb, məlumat verilməyib də. Onu mən yazdıram məsələn. Çünki məlumat yoxsa testlərə düşmür. Amma özümüz üçün maraqlanarıq, yaxşı? Yadıma salarsan dərsin haqqında baxarıq. Bu belə. Olein haqqında məlumatımız oldu. Bundan yaxşı. Bundan o tərəf olein haqqında məlumat düşmür imtahana. Bir dənə bunu bilirik. Deməli, Elmir neçənci karbon arasında iki qat rabitə olacaq? 9-10. Onun arasında əsas formulunu əzbər bilməliyik.